Afrin'den salam. Atam deyirəm biz kasıblan qanını içən azı idi. Biri də fışayla gəldi. Ölkəni fahişəxanəyə döndürən kimi kasıblardı da. Səmədurun bağında vağzallarda dolaşan avqat kimlərdi? Kasıblardı da. Nə oldu kasıblar deyirək deyirdi. Niyə bədən özü satırsınız 5 manada, 3 manada? Çəkirlər, qoyulad video sizi. Amma ələ salır, gülürsünüz. Niyə? Bu da sizin qeyrətiniz. Ayqınımla çıxıb qınını bəyənməyə. Nə olub az kasıbın qeyrətinə? Belə baxıram özün də minnənə balası zatdırsan ha. Elə dalındakı kvadrat televizordan görsənir. Ayağın sürüşkənliyi cibdə pul olmaqla deyil. Başdakı ağınla deyil. Biraz da hava şəraiti. Bilmirəm sənin başında hansı hava şəraitidir. Amma şər deyən dilin itidir. Deyirəm o qabaqlar itdə. İtirərdi, karvanla keçərdi. Atam, indi it qoşulub karvana. Desən inə... Ət, toyuq ala bilmirsiniz? Bahadır. Ona rəhmətliyim nə verə? Yaydı da, verin özünüzü qarpıza. Deputatımız Adil Əliyev deyir. Bax, Azərbaycanda qarpızın qiyməti qəpikdir. Burada isə 200 dollar. Dəhşət, dəhşət. Sağdırdın dəhşət. Adil müəllim, dəhşət o da öyrəyim. Dəhşət, Yaponiyada tezə doğulan uşağa 600 dollar pul verirlər. Yaponiyada sizə, Adil müəllim, oradan gələndə texnika gətirin. Texnika kəsir də, orada ucuzdur. Nə? Ağlınız bura gedməsin, ha? Hamısında neft ölkəsi. Bir dənə burada qəpik buruş. Mazut ala bilirik ki, hə, bir də yadımdan çıxmamış, Adil müəllim. Orada da deputatlar, məmurların, bahalı villaları, maşınları, şəxsi şoförləri var. Yoxsa elə işə vəsibətlə geyib gəlirlər. Hı? Dəhşət sən, dəhşət. Deyirəm, alam onun da qabağını tullamayım. Bundan dəhşət barinə çıxır. Dinliyor, dinimiz düzdür. Bir dənə deputatımız, Tahir Rızayev, qeydib deyib ki, Azərbaycanda siqaret çəkən qadınların sayı çoxalıb. Siqaretin qiymətini qaldırmaq lazımdır. Tahir müəllim, rahat yatın. Qaldırdılar. Gecə saat 12-dən sonra. Güya bilmirsən ki, bunlarda gecə qalxır. Qiymətlər, çörəyin, qazın, işığın, suyun. Əybi o, qoyun bu gecə qalxanlar girsin süzün cibbüzə. Onsuz da bizə girən girib də cibimizə. Dinliyor, dinimiz düzdür. Deyib Bakıya, Dünya Kubokuna gələn şahmatist Nakamura Berevinin statusiyası. Deyib Bakıdayam, istəyirəm çimim, su gəlmir. Əla başlanğıc. Nakamura, gəlmirsən bura, yaxma da ora bura. Bildiyi də tez evlənmirsən. Arvadın da erməni. Atuz Pırkışyan. Mənə bax, arvadın zəkəzidir. Mən deyən, vaxt var idi sizdə sənə ilə verə, samuraylar xarakil eləyirdilər. Daha sən kimi yubqanın altında gizlənməyirlər. Hə, özünə bura bax, gecikmisən ha. Burada bilirsən, nə qədər arvada erməni olanlar var. Saman altından suyu elə yeridirlər ki, hə, özün də matqalarsan. Sən yaxşısı bu deyil, şahmatın başını bırax, hey. Keç bu Kabuki teatrına. Hala olsa pat kablı çıksan da. Deyirəm, ala, Nakamura'nın qulaqlarından ilaq. Bakıda, Yasamalda, Megacity-də 8 gündür ki, işıq yoxdur. İdarə eləyə bilmirsiniz, oturmayın, qardaş. Oturmayın, qoyun kəndi idarə eləyə bilmirsiniz. Sən kimsən ki, qərar verirsən? Mən vətəndaşam, mən tələb eləyirəm sənə. Qalmışam Azər İşıqla inşaatçı üçün arasında bir zaloq kimi. Başa düşsən, onlar bizə pulu vermişəm ki, eləyin, gecikdirirlər. 8 gündür Bakının mərkəzində niyə işıq yanmır? Və 20-dən çox obyekt işsiz qaldı. Buradan belə başa düşdüm ki, şap elə bilir şubdadır, şub elə bilir şapdadır. Cəmaat da tarab turubda. Megacity-in böyüyü yaşar. İndi özün deyilən, bu cür istidə, cırhacırda cəmaat burada necə yaşar? Atam balası, bunların bizə tikib sıradıqları nə qədər dəyəri olsa, bizim tinimiz düppədüzdür ya.